Baş nazir Novruz Məmmədovun qərarı ilə xaricdən gələn telefonların qeydiyyatının qiyməti 30 dəfəyə qədər artıb. Bütün bunlar telefonların qiymətinə təsir edəcəkmi? İzləyək. Şəxsi istehlak üçün Azərbaycana gətirilən mobil cihazların qeydiyyata alınmasına dövlət rüsumu artırılıb. Təsdiq olunan rüsum məbləğlərinə görə yeni qiymət 30 manatdan 150 manata qədər təşkil edir. İndiyə dək telefonların bu məbləği 5 manat idi. Bəs rüsumun artırılması ölkəyə gətirilən mobil telefonların sayına, satış qiymətinə və yaxud alıcı qabiliyyətinə necə təsir edəcək? Bizim adamlar çox gəlir Bakıya, ildə 2-3 dəfə gəlirlər. O telefonu bir ay işlədə bilərsən, sonra bağlanır, qeydiyyatdan keçirməlisən. Bizə bu heç sərf etmir, bahadır, deyə turist Mehdi Ənvər bildirib. Mehdi Ənvər deyir ki, Bakıya 6 ay əvvəlki gəlişində mobil telefonunu 5 manata qeydiyyatdan keçirib. Bu dəfə həmin telefonu 150 manat, xanımının bir qədər aşağı sinifdən olan telefonu üçün 30 manat qeydiyyat rüsumu tələb olunub. Mehdi kimi İrandan və digər yaxın ölkələrdən Azərbaycana mütəmadi səfər edən insanlar çoxdur. Elə xaricdə sərfəli qiymətə rast gəldiyi mobil telefonu şəxsi istifadəsi üçün alıb ölkəyə gətirən vətəndaşlarımız da az deyil. Yeni rüsum məbləğini nəzərə aldıqda sərfəli qiymət anlayışı aradan qalxmış olur. Yeni rüsum məbləğinin daxili bazara təsiri, telefon mağazalarında qiymət artımının yaşanıb-yaşanmayacağı maraqlıdır. Satıcılar yeni rüsumun mağazalardan çox alıcılara təsir edəcəyini deyirlər. Bizim kimi mağazalara demək olar ki, elə də böyük təsiri yoxdur. Çünki, belə deyək, əvvəllər telefonu 269 manata satırdım. Bəzi yerlərdə ucuz satırdılar deyə satışım az idi. Alıcıya bu sərf etmir. Çünki 200 manatlıq telefona gücü çatdığı halda Azərbaycana gəlib çıxan telefonun qiyməti bir az da qalxır deyə satıcı Pünhan Nəsirov bildirib. İnformasiya texnologiyaları üzrə ekspert Osman Gündüz qərarın sırf şəxsi istehlak adı ilə gətirilən telefonların satışa çıxarılması hallarının qarşısını almaq məqsədi daşıdığını deyir. Şəxsi məqsədlər üçün Azərbaycana telefon gətirənlər arasında telefonun satışını həyata keçirənlər də var. Deyək ki, mində biri. Şirkətlər də iddialıdırlar ki, bu məqsədlə satılan telefon onların bazarına təsir edir. 5-10 nəfər hər hansı qurumun nəzarətindən kənarda bizneslə məşğul ola bilirsə, 100 minlərli insan bunların güdazına getməlidir deyə ekspert Osman Gündüz bildirib. Xaricdən fiziki şəxslərin gətirdiyi mobil telefonlar üçün qeydiyyat rüsumu belədir. Bazar qiyməti 100 ABŞ dollarına qədər olduqda 30 manat, 100-200 dollar arası 50 manat, 200 dollardan 400 dollara qədər olan telefonlar üçün 60 manat, 400-700 dollarlıq telefonlara 70, 700-1000 dollar arası olduqda 100 manat, 1000 dollardan yuxarı telefonlar üçün isə 150 manat rüsum göstərilir.